Bir müddət öncə kanalımıza müraciət edən Əhmədov Elxan adlı şəxs evinin polis əməkdaşı tərəfindən söküldüyünü bildirmişdi. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru eşqin qasmov üstə sözügedən yayımladığı məqalə kanalımıza münasibət bildirib. O qeyd edib ki, şahın Ataçişev hazırda daxili işlər orqanlarında çalışmır və Elxan Əhmədovun qaldırdığı problemin isə Gəncə şəhərinə ümumi aidiyyəti yoxdur nömrədə onu deyidim ki Elxan Əhmədovun video müsahibədə qeyd elədiyi qohumu polis mayoru Şahin Ətoçiyev 2019-cu ildən Gəncə şəhər baş polis idarəsinin İctimai Təhlükəsizlik İdarəsində inspektor vəzifəsində olan zaman xidmətdə olmanın son yaş həddi ilə əlaqədar olaraq tə qayda göndərilib. Yəni Şahin Ataçiyev hazırda bir polis kimi xidmət aparmır və yoxsa hər hansı bir qurumun rəisi deyil. Bundan başqa Elxan Əhmədovun iddia qaldırdığı mülk Bakı şəhərində olduğu üçün tövsiyə edirəm ki, Bakı şəhərində adi yataq qurumlara müraciət etsin və bir daha qeyd etmək istəyirəm ki, videoda baş verən hadisələrin nə Gəncə şəhər baş polis idarəsi ilə, nə də digər bir Gəncə şəhərindəki qurumlarla heç bir əlaqəsi yoxdur.